Bugün Vasif Şahbazov deyə gəldi. Boş momentimizdən o bəziləri istifadə edib, indi bugünkü gün gündəmə gəliblər. Vaxtı ilə şov biznesdə av çıxaran Şahbazov hazır ki şov biznesdən narazıçılıq elədi. Həqiqətən də sözün açığı elə şov biznes o vaxtı var idi. İndi demək olar ki, o şov biznesdən bir əsər əlamət qalmayıb. O vaxtlar hara gedərdik, demək olar ki, hər yerdə şov var idi. İndi o bütün o şovlar, bütün şov proqramlar, bütün hər bir şey sönmüş vəziyyətdədir. Son vaxtlar dədəminə damlağı belə inələdi. Eşitmişəm, elə bir müğənnə vardı. Yəni, onu peşəkarlıq görürəm. O mənim, o, necə deyilər, o istədiyim o musiqilər görürəm. Ucuz ətinin də şorbası olmur. Çox sinənə döyürsən. Nə görə axı sən bu şov biznesinə qədər yatırım eləmişsən belə? Mən Azərbaycanda bəlkə də ilk müğənniyəm ki, sponsorla gəldim mən Azərbaycan şov biznesinə. Zamanında 2002-ci ildən 2004-2005-ci ilə qədər 250 min dollar